Xəbər verildiyi kimi Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Boztəpə kanalının İmişli rayonunun Qaragüvəndli kəndi ərazisindən keçən hissəsində bir nəfər az yaşlının batması barədə məlumat daxil olub və dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin kiçik həcimli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu cəlb olunaraq axtarış xilas etmə əməliyyatına başlanılıb. Hazırda dalğıc xilas edicilər tərəfindən kanalda batması ehtimal edilən 2013-cü il təvəllüdlü Xankişiyev Rasim Vasifoğlunun axtarışları davam etdirilir.